Bir müddət əvvəl Sabunçu rayonunda yerləşən Medikey klinikasında ölüm hadisəsi qeydə alınıb. Baş verən hadisədən sonra adı çəkilən klinikanın fəaliyyəti dayandırılmışdı. Unikalın əldə etdiyi məlumata görə artıq klinikanın fəaliyyəti bərpa edilib. Qeyd edək ki, 21 dekabr 2023-cü il tarixində 1971-ci il təvəllüdlü Lətafət Məmmədova Medikey klinikasında əməliyyat zamanı ölüb. Hadisə ilə bağlı Baş Prokurorluq məlumat yayaraq araşdırmanın aparıldığını açıqlayıb. Araşdırmanın nəticəsi ilə bağlı məlumat əldə etmək üçün Medikey klinikasının baş həkimi Anar Məmmədovla əlaqə saxladıq. O, bu barədə məlumatsız olduğunu və hazırda evdə istirahət etdiyini bildirdi.